uşağını Türk vətəndaşıyla, Türkiyə vətəndaşının ailəliyidir. Gəldi Azərbaycana uşağıyla. Uşağını qaçırdım ər. Bəlkə də tanıyırsınız. Qaçırdım. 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 Sənəd qaçırdım. Yəqin icazə bir-birlərinə verib. Ola bilər ki, o etibarnamə olsun. Yoxsa belə sərhəddən mən özüm bu boyda tanınan insan keçirə bilmirəm uşağımı. Türkiyə aparmaq adı ilə yox, gəzməyə, şəhərə aparmaq. Zəng eləyin Şahin xeyri kişiyə. İndi də ala bilmir uşaq. Vəkaləti olub, ona görə aparım. Əlbəttə, yenə qaçırdım da icazəsi qalıb. Vəkalətnamə ondan qabaq bir il ərzi üçün alınıb. Sonra münasibətlər pozulub. O saxlayıb əlində. Yəni aydındır. Aydındır. Ala bilmir. Uşağına həsrət onu deyirəm. Biz eləyib bu da. Kişi burdan gedəndən sonra heç bir telefonlara cavab vermir. Və mənə də dedi ki, bileti alıram, qızı göndər. İndi qərar sənindir. Amma bəri başdan deyirəm. Bu efirdə baş verənlərə mən məsuliyyət daşıyıram. Efirdən kənarda mən məsuliyyət daşımıram. Başqa adam xanım, hər şeyə dözürəm, bilcə bu balamın yanında olun. Bir ildə balamı görmürəm. Ay qızım, səni balığın yanına buraxırlar. Buraxanda da orada qoyacaqlar qalmağa. Hə, qoyacaqlar. Orada burax get. Səsləndirsən, bu gələcəkdə də buraxacaqsan. Get orada. Qardaşı nə düşünürsün? Qardaşım məsuliyyət. Sən başa düşürsən, biz orada... Nə bilim, vallahi, nə boyda mən səni axtarıram da cinayət işləri göstərirəm, Rusiyada baş verənləri. Mən dəhşətə gəlirəm. Valla, mən əlimdən gələn eləyirəm, onun üçün hər şey eləyirəm. Bax, mən deyirəm ki, o uşaqlar gəlsin bura. Da indi özü bilər, mən da indi... Özü bilər, yox, qoyma geçsin. Mən gəlmişəm bura, o deyir kim yoxdur, mən niyə onun arxasında durmuşam Allahın üçün. Qızım, qardaşın heç kimdir sənin üçün? Kişi kimi gəlib oturub arxanda, heç cəmatın anası, atası gəlmir. Bu adam gəlib deyir ki, bütün ömrümü bacım... Bir dənə bilmədiyim, qızın yoldaşı hanı. Deyə oturub anasının yanında Rusiyada. Olmamış kimi bir şeydir, yox. Olmamış kimi, sənə yoldaş tanışın. Sənə bu ərin istəmirsə də, sən gedib necə orada oturmaq istəyir? İstəyir, əli istəyir. Bəli, bravo. Yəni bir, mən qaynatam istəyirəm, sən qaynatan ərə getməmirsən ki, qaynana ərə getməmirsən ki, adam sən istəmir, sən istəmirsən sədə. Sən necə gedib özünə, qururuna sıxışdırıb orada uşaqlarım var deyə otura bilərsən? Uşaqlarım Rus vətəndaşıdır, oradan qeyriyyətdən çıxartmaq mümkündür. Kimi qeyriyyətdən çıxartmaq? Uşaqlar Rus vətəndaşıdır, orada qeyriyyət... Niyə çıxartmaq mümkündür, lafda gözəl mümkündür? Sən uşaqları ala bilərsən, məhkəmə yolu ilə ala bilərsən, ana kimi himayənə keçirilə bilərsən. Gətirə bilər Azərbaycana. O izin lazımdır təbii ki, burada indi bir səkinəmişi var. Yox, mən sənə bir şey deyim, mən bu məsələni araşdırdım. Xeyri kişi, o sənətlər ki düzəltmişsiniz, o bu qızın başına oyunlar ki açmışsınız, əgər o məsələ Rusiyada məhkəmə müstəvisinə qalxarsa, sizə cinayət iş açılacaqdır. Və mən bununla bağlı araşdırmanı aparmışam, bəzi məlumatlarım da var, amma mən bu məsələnin sülh yolu ilə həllini istəyirəm. Çünki hər iki tərəf o uşaqların valideynidir. Ata da, ana da və o uşaqlara sizin baxmanızı istəyirəm. Oğlan çox düzgün dedi. Ver mənə. Ver mənə. Rasimin videosunu verin. Çox təəssüf edirəm ki, bəli, Rasimin videosudur, son videosu. Bizim Xankişiyev Rasim Vasif oğlunun. İnşallah o da tapılar. İnşallah ki, Rasimin tapılma xəbərini verərəm mən burada. Bibin danışmaq istəyirdi nəsə. Qızım, mən sənə bu gecəni düşünmək üçün deyirəm. Baxın, bir daha tamaşaçılara deyirəm. Mən məsuliyyət daşımıram bunun ora getməsinə. Gedəcəksə, biletini qaynatası dediyi kimi alıb yola salacam. Amma orada başına nə gələcək? Xeyri ilə məzmum sənə nə inəyəcək? Mən ona qarışmıram. Sonra kimsə də onsuz da mənim daşım. Belə deyə bilərəm, Allah xoş qədəm xanım, bir kəlmə sözləyəm. O belə nəsə olandan sonra qan qiyamət başlayacaq, döyüş başlayacaq. Qırğın olacaq, onun evi gedəcək, onun oğlu gedəcək, hər şey olacaq. Özüm bil, özüm fikirləş. Mən bu günləri bax, yenə də sənə arxan deyək. Dursunlar məni yesinlər, indi bir işdə olubdur, bağışdasın. Görürsən, çətinlik çəkirsən, onun yerinə qərar verir. Psixoloji problemi var. Sən onun yerinə qərar verir. Öncə bunu müalicə elətdirir, onun üzrünü uşaqlarının yanına göndərir.
Kızım uşaqların gəlsin bura. Uşaqlar bax. Uşaqlar gəlsin. Mən dəhşətə gəldim.